Azərbaycan səhnəsində iki parlaq ulduz doğuldu. Ayrılmaz cütlük Rafael və Coşqun. Səhnəyə gəldikləri ilk gündən xalqın sevgisini qazandılar. Onlar xalqı sevdi, xalq da onları öz doğması kimi bağrına bastı. Sonsuz sevgi, anşlaqlı konsertlər. Gəlin hər iki aktyorun bu şəhərdəyə gəlməmişdən öncəki fəaliyyətinə bir nəzər salaq. Hər iki aktyor yolunu Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitindən salıb. Onların taliyinə Şəfiqə Məmmədova, Şahmar Ələkbərov, Fuad Poladov, Gülşad Baxşıyeva kimi sənət dühalarından dərs almaq taliyinə yazılıb. Siz deputat olmaq istədiniz. Azər mənəsə? Tələbəlik illərindən ulduzu parlayan aktyorların ssenarist və prodüser Müşfiq Abbasovla iş birliyi sənət fədailərini daha da zirvələrə apardı. Televiziyadan başlayan yumor layihəsi böyük konsert salonlarına qədər gedib çıxdı. İskəndərovla Rəhimovun sahib olduğu fitri istedad ölkə sərədlərini belə aşdı. Yalanın da bir həddi olmalıdır ya, yox, hə? Hə, baba, hə, hə. Ha. Danış, danış, danış baba. Ne danışam he? Şey de Hitler şoför işleyirdin. Ha. Aso. Günüme güzel hanıma bak. Hitler'e şoför işleyirdin. Birbirini tekrarlamayan konsertler emektar artistlerin uğuruna daha da uğur kattı. Güc birliktedir diyen 3 dost 22 ildi Azerbaycan sahnesinde konsertleriyle meydan okuyorlar. Səhnələrlə yanaşı onlar YouTube üçün çəkilən silsilə yumoristik tamaşalarla da izləyicilərinə sevinç bəxş edirlər. Gözüm yaxşı seçmir bu. Oğlumdur, qızımdur. Kesin, başa sal da. Yaxşı gəl işimi gör də. Bu mövsümdən isə əməkdar artistlər ən baxımlı kanalın efirində 2050 adlı layihə ilə tamaşaçıların görüşünə gəldi. Mənim 80 yaşım var. 80 ildir bu Bakıda yaşayıram. Ay tova bu 80 ildən Bakını həmişə provkalı görmüşəm. Provkalı görmüşəm deyə. Cütlüyün sevənlərinə daha bir müjdəli xəbəri var. Rafael və Coşqun bu həftənin bazar günü, yəni 6 mart tarixində ATV-də mətbəxlə qarşınıza çıxacaq. Şəxsən artıq belə deyir, suallarım o qədər çoxdur. Kimlər yarışacaq, necə yarışacaqlar? İnanılmaz maraqlı olacaq. Çünki yemək olan yerdə mövzu yemək gedirsə, o artıq maraqlıdır və sizin təqdimatınızı təsəvvür edirəm ki, nə qədər böyük bir maraq doğuracaq.